Son zamanlar havaların qeyri-sabit keçməsi və intensiv qar yağması səbəbindən bir çox bölgələrdə hərəkət çətinləşib. Bu görüntülər isə Yardımlı rayonunda qeydə alınıb. Kənd sakinləri avtomobili itələyərək batdığı ərazidən çıxarmağa çalışıblar. Həmin görüntüləri təqdim edirik. Yardımlı rayonun Osunağaran kəndində. Bax, Nivanı belə çəkirlər, çıxmır podiuma. Baxın. Baxın. Baxın, bax. 20 nəfər adamdır bir Nivanı dağıtırlar, çıxarda bilmirlər.